Cənubi Qafqaz regionunda yaranan yeni siyasi mənzərəni nəzərə alaraq, bölgə ölkələrinin qarşılıqlı münasibətlərinin inkişafı baxımından Şuşa bəyannaməsini yüksək qiymətləndirmək olar. Bu fikirləri bizimlə müsahibəsində Rusiyalı hərbi ekspert Aleksandr Perinciyev bildirdi. Onun sözlərinə görə, bu bəyannamə ilə regionda yeni pozitiv siyasi proseslər start götürəcək. Ну, я считаю, что Шушинская декларация имеет как важное политическое и, конечно же, важное историческое значение. Почему? Потому что Хесаб едрем ки Шуша бәйәннамәсе һәм сиясәт, һәм дә тарихи әһәмият ташыр. Чөнки хәзердә политология элминең диле илә дисәй, дөньяда тәһликсезлек һәм бәйнәлхалк мөнәсәбәтләр бахымыннан дизайн дәшмәйдәдер. Хәмчинин макрорегионал тәһликсезлекдә дә постсовет мәкәнында якын шәрқдә дә буны мөшәһидә итә беләрик. Ана күрә дә Шуша бәйәннамәсендә яңа башлангычлар ümid var ki, Cənubi Qafqazda Türkiyə, Rusiya, Rusiya, Azərbaycan, həmçinin Cənubi Qafqazın digər ölkələrinin münasibətlərində yeni pozitiv siyasi proseslər başlayacaq. Самого Южного Кавказа, так все, что касается отношений между Россией и Турцией, Россией и Азербайджаном, как, впрочем, наверное, и другими государствами Южного Кавказа. Politolog həmçinin Rusiyada Şuşa bəyannaməsi haqqında pessimist olanlarla bağlı fikirlərini qeyd etdi. Bildirildi ki, onlar siyasi analizdən anlamadıkları üçün məhz bu bəyannamə ilə Rusiyada daxil olmaqla bir çox dövlətlər arasında əməkdaşlığa şərait yarandığını başa düşmürlər. Но а пессимизм, я считаю, он из-за того, что эти люди не владеют, собственно говоря, политологическим, социологическим и правовым анализом. Подобных документов. Bu bəyannamə ilə bağlı pessimizm həmin insanların politoloji, sosioloji və hüquqi analizləri bilməməsindən irəli gəlir. Əgər bu cür analiz aparsaq görərik ki, Rusiya, Türkiyə, Azərbaycan, həmçinin Ermənistan üçün Şuşa bəyannaməsi bir çox pozitiv məqamları özündə cəmləşdirir. Konkret olaraq desək, ilkin olaraq bu sənədin bəndlərində yer alan dəhlizin nəqliyyat infrastrukturunun inkişafı əlbəttə ki, Rusiya, Azərbaycan və Ermənistan arasında üçtərəfli razılaşma ilə üst-üstə düşür. Bunu yalnız alqışlamaq olar. İkinci məqam Şuşa bəyannaməsinin bir çox müddəaları Rusiya və Türkiyə üçün də əməkdaşlığa şərait yaradır. Nümunə olaraq Dağlıq Qarabağda monitoring mərkəzinin fəaliyyətini qeyd etmək olar. Многие положения Шушинской декларации дают развитие и для сотрудничества между Россией и Турцией, например, по вопросам деятельности тех же самых мониторинговых центров. Bildirdik ki, Azərbaycan və Türkiyə liderləri iyun ayının 15-də işğaldan azad edilmiş Şuşa şəhərində birgə bəyannamə imzalayıblar. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.